Bugün ne kadar kutularım var? Sizin için başlayacağım təqdimata. Ya Allah diye başlayaq təqdimatımıza xanımlar. Təzə mallar, qaymaq mallar var. Salafandan təzə təzə, fırından təzə təzə gözəlliklər. Bax necədir acanlar? Baxın bizədən gözəl bir, həqiqətən də bizdə baxın. Salafanı ilə sevilən bir modeldir. Gözəllik necə koftada ay xanım. Salam Afət xanım, axşamınız xeyir olsun. Tafta yuqalarımız var bunlara düşən. Bəli. Tafta şalvarlarımız var bunlara düşən. Hələ bunların mən sizin üçün qəşəng videoda prezentabelini reklamını çok göstərəcəm. Modellərimiz giyinəcək. İndi gəlin baxın da qalsa eləyəcək. Axşamınız xeyir olsun xanımlar. Trikotaj isti qəşəng koftada amma nazi isti də. Belə əsr biz istəyən. Əsr biz deyən. Xanımlarımız yazır superdi. Gözəl koftadır. Nazik, amma isti yumuşaq, qəşəng bax, belə materialda, belə bred material, çox qəşəng parçası var. Çox sağ olun, Yaqut xanım yazır bazar olsun, təşəkkür edirik. Tək blu pencəklərimiz var, bəli. Var, var, blu pencəyə bugün nədənsə çox istəyirlər, bəli, blu da gedir blu pencəyə. Gənc xanım bir dənə girdi, blur dəst giyindi. Nəsə blu pencəyə çox istəyirlər, varımızdır cürbəcür. Blur bir dəbdədir, bəli. Makaron, trikotaj. Yun toxuma isti, qalın koftadır, qırçın sviter. Kojunlu şalvar, kojunlu yubqa, tatla yubqa. Gəlin, Mətanət xanım. Belə gözəllikdir. Çox qəşəng koftadan qızlar. Bəli, rəngi də qəşəngdir. Göylədənə də gedir ha bunlar. Rəngi üç rəngdir çıxacaq. Özə belə dartılır, açılır. Çox yaxşı koftalardır, Nazı, bax səndə. Rəngi çox qəşəngdir. Gördünüz? Gözəl modeldir xanımlar. Ölçü demirəm, hamısına gedir ölçü. Ölçülər deyərdim, hətta 54-56-ya qədər gedir xanımlar. Hə, ölçü demirəm, ölçü hamısını. Gənc nənələrimiz üçün də bəli, gözəl bir modeldir. Fonu budur, budur, haradır sənin fonu? Fonum belədir, əlim, əlim. Bax, sən deyirsən, bir fonda nə var? Fonda qutu var, hə? Yaxşı bir reşit, hava stent var. Arxadakı kurtkalarımız yeni dünən axşam canlıda açdığımızda inanın o qədər müştərimiz olub ki xanımlar, bəli, ona görə hələ ki vaxt tapıb zala düşürdə bilməmişik, inanın zala düşürtməmişik, amma xanımlarımız, bəli, buradan gəlib alıblar. Buradan bugün nə qədər kurtka getdi? Yeni açıldığı üçün dəqiq bilmirəm xanımlar. Dünən 120 demişəm, akarsa bunlar 95-iymiş ay xanımlar. Dünən mən bunlar 120 demişəm. Bunun qısaları 95 manata çıxdı. Maşallah olsun. Bu kofta da gəldi zakazda. Bizdə sevilən bir modeldir. O yenidən gəldi xanımlar. Bunun altına qəşəng yaşıl tafta ətəklərimiz də var. Yun trikotaj qəşəng kofta. Beşi qalayım, yoxsa belə görürlər. Belə rahat görünür. Yaxşı görünür. Bəli, bəli, bəli. Qısa yubqa üstü kofta da tanıyırsınız da bu koftan var idi, qutarmışdı. Yenə gətirdim. Bu koftamız neçə yerin azı? 120. 120 xanım var. Nəyin? Kofta. Hə. 42-dən başlayır ölçülərimiz xanımlar. Bəli, 150 nəfər xanım izləyir. İndirimdə olan platyalarımızdan bir qismi qalıb xanımlar. Belə bir şey də var. Baba, yaxı sireni bısını açdım. İndi çıxdı bunun təzə koftanın. Boz rəng tonlarında. Qəşəng siyahı, gümüşü rəngi. Nazı qorqırağı sonra eləyər. Bax, belə cibinə, belə qəşəyəmə aldı, görürsünüz xanım. Onu ustamız inşallah gəlib bugün düzəldəcək qızaynə xanım, gələcəkdir. Belə işıq, belə-belə olur. Usta bugün gəlmişdi, əslində. Mən də görünmürəm, Milada görünmürəm. Gözləyim, belə eləyim, görsənməsi. Bax, şey, belə siz miqat eləmiş? Yox. Xanımlar, görüntü necədir ümumiyyətlə, yazarsınız. Xanımlar, yazın görə görüntü necədir. Bunlardan açdım da, təzdən açmıram, babalar cürbəcür. Bəli, Büşra xanım, qeyri-adi modellərdir. Xanım da əzizlərdir. Bəli. Buradın əzizləri, qızarına xanım, Büşra xanım, canlar əzizlər. Qonşularımız 200 manat, 250 manat. Xanımlar əladır, görüntü əladır. Bax, bu da bayaqki sirengi, bu yaşılın. Belə sirengi. Çox qəşəng. Axşamınız xeyir olsun, əzizlər. Siyarı rəymək xoşlamıram. Bu seribristadır, gümüşdür bu. Ünvanı qeyd eləyəcəm xanımlar. Yun koftadır, yun sivitdir. Tafta yubqalarımız var. Bunu boz, nə ilə verirsən? Boz yubqa. Onu, bəli, seribizdə tafta yubqa var. Ondan çox qəşəng idi. Əla. Paltolardır, 300 manat. Bunu var, led işıqlar çox bax, belə olur. Ölçü demirəm, hamısına ölçü verə bilirəm.
Çox belə qəşəng, klass bir modeldir. 42-dən 52-54-ə qədər. Bəli, 42-dən 52-54-ə qədər var. İnşallah gəlməli, bizənin o koftası da çıxar. Kəmalə xanım istəyən psixoloq bəyək istəyirdi. Hə, inşallah nömrəsini götürmüşəm. Yox, o hələ çıxır, qəşəng bu kofta çıxır. Bəli, bizim yadımızdadır, nakit qeydi kardigan. Bəli, bəli. Siz hətta onun şəklini də çəkmişdiniz gətirmək üçün. Şəklini də çəkmişdiniz gətirmək üçün. Nata xanım, inşallah olsa, sonda qeyd edəcəyik. Qəşəng koftadır, bu da bronz. Görün, nə parçası var, nə lepqalıdır, nə gözəldir. Bax, belə super koftadır. Ölçü demirəm yenə. Niyə demirəm? Çünki məncə çünki bax bütün ölçüyə baxın, gedir. Bütün ölçüyə gedir. Xanımlar, açılan bir modeldir. Mhm. Bizənin koftaları çox sevilir. Bundan nümunə var dalda. Bir ədəd, son bəli. Bir ədəd. Nümunə. Bəli. Nümunə idi. Elə nümunəsi idi, son bir ədəddə qalmış dəlməlim, yaxşı ki, rəzmirlərdir. Çox sağ olun. Mən də nümunəm, al da nümunə. Gəldi də ölçülər. Bunun yubqası var, şalvarı var, qara. Gülə gülə geyinin, Semprenin koftaları super olur. Çerni də giyirlər. Axşamınız xeyir olsun, Səmirə xanım. Çox qəşəni belə, verxni, modlu. Tək şalvarlarımız var, bəli. Bu kardigandır. Kim istəyir kofta kimi giyir yubqa ilə bir məclisə. Bəli. Kim istəyir şalvar koftanı üstündən atır, açıq qoyur. Kim istəyir toya gedəndə paltarı üstündən giyir. Hər cürə geyimi olar. Hər tonla gedmir də toya, bu ilə minir maşına gedir. Baqatı üst giyimidir. Baqatı üst giyimi deyəndə ki, həm belə üst giyimidir, həm də yubqanın üstündə üst giyimidir. Şalvarın üstündə üst giyimidir, gözəl mal. Nə ölçüdür bunlar? 42-52. Bəli, bəli, 42-dən 52. Hətta deyərdim 54-də də gedir, çünki böyük modeldir. Bax, bantı da fabrikini bağlayanda kasa belədir, indi açacağım. Qoy, baxsınlar. Belə gözəllikdir. Özəllikdir, bax. Ölçünüz lazım elə də, özü də. Samirə xanım yazır ki, axşam-axşam ağlımız getdi Əli bəy. Gözəl. Əli bəy yaman yorulub. Bugün mənə yorublar. Qiymət dəqiq yadımda deyir xanımlar. Yenə gəldim, yenə düşdüm. Yorğunluqlar aləminə. Kəməri fərqli bağlamadadır. İçindən baxın, içindən bağlamış. Keçmədi xanımlar. Kördən bağlanmır, içdən bağlanır. Kəməri belədir. Qəşən bir şeydir. Brenddir də. Brend necə olur ki? Nələ olur? 150. Necədir gözəllər? Süperdir, qəşəndir. Sən canlı qabalı kofiyə çeydin də? Mən? Yaxdır ya, ya. Fantikli koftanın qiyməti dəqiq yadımda deyil, 100 olmalıdır bu civarlarda. Yedilmədim aylarsan, elə yaxdırsın. Tamilla xam yazır ki, axşamınız xeyir, çox gözəldilər. Koftası var idi, bunu bayaq görsətdim sizə. Axşamınız xeyir olsun, Pərvin xanım. Gözəl kardigan. Ay, moment, one moment. Nəsiz? Moment. Danış xanımlarına. Aha. Əlim, qara cümə ola bilər bizdə. Xanımlarımız dəqiqə başı soruşurlar, qara cümə. Bizdə qara cümə ola bilməz. Çünki biz yeni kolleksiya. Bizdə olsa müqəddəs cümə olar. Saranlı razmenlər deyir, razmenlərimiz 42-54. Cümə olar. O da var da, indirimli mallar var da. İndi Karovkadan çıxana cümədir. Qara yeni kolleksiyadır xanımlar. Qara əsin. Qızani xanım yazır ki, xoşbəxt cümə. Ay, sağ ol. 28 may, bir pasportasiya. 46 nömrəli məktəbin yanı. Nə kəsin demir. Aha, axşamınız xeyir olsun xanımlar. Bugün də böyle olar. Qutqaları dünənki canlımız da var idi, oradan necə baxa bilərsiniz. Aksiyon. Tam boy görünür qızlar. Tək şalvarlar, bəli, bəli. Dəs olur cümələrimiz. Necə idi ay xanımlar? Əyində də gördünüz, bax belə. Məncə mən bu stenti düşürdərəm aşağı. Bəli. Belə daha gözəl. Yoxsa bu baş nələr eləyər sizin üçün, bax belə bir şey idi. Astım göstərim. Fərqli bir modeldir xanımlar. 5 ilkaya ehtiyac yoxdur. Hə? 5 ilkaya ehtiyac yoxdur. Hə? Elə onun üstünə geyindirə bilərik. Bu da belə olsun bugün. Nazlı xanım yazır ki, əladır. Sonra sizin üçün, ay Nazlı xanım. Nazlı xanım, Duzlu xanım. Yubqa babə. Kafta gözəl yubqalar xanım. Geçən bir yubqadır. Mənim aşağıda bahalı manikənim var, ondan gəl, bəlkə gəl, gətirəsən mənim üçün.
Yaşay meybildə taxta ayaq. Oğul, mən gücüm çatmaz burası var. Yox, bundan da. Hə, axşamınız xeyir olsun. Ayaq, ondan gətirsin mənə. İstəyirsən, mən saxlayayım. Deməli, xanımlar, bax budur. Bayaq ki, gözəlliklərin üstünü tamamlamaq üçün. Pərvin xanım yazır, mənim sevdiyim ətək. Hə. Bəli, çox gözəl ətəkdir. Səsənova yazır ki, bizə əla firmadır. Bəli, çox gözəl, sevilən bir firmadır xanımlar. Yubqanın qiymət təxribi 100-125 belə olmalıdır. Nə? Qiymətini soruşurlar yubqanın. Neyin? Yubqanın. Bilmirəm, 120 manatdır. Bəli. Yubqaların razmerləri xanımlar 42-dən 50-yə qədərdir. Qeyd etmək istəyirəm ki, hətta bu yubqa 40 razmerə də olar yəni. Görünür qəşəng. Bəli, bəli, baxın əlməlim. O, nə gözəldir, hə? Gözəl görsən. Bizim hə, telefonda açsın. Bəli. Bax, biraz aşağıdan çəkilsən, şu. Gülyə xanım yazır ki, əla Əli bəy. Ola bilər bir 10 dəqiqə, 15 dəqiqə olsun, başlamışıq artıq. Günəş xanım yazır, roziniz bol olsun dostlar. Çox sağ olun, təşəkkür edirəm. Sabahdan artıq satışda olacaq ətəklərimiz. Kiçik ölçüdə geyimlər inşallah gətirərik xanımlar. Bundan neçə dənə varmışdı? 3 dənə. Götürəmədim. Gətirsən 3 dənə, hər şeyini çox sevinərəm. Olarsan bomba qız. Xanımlar, necədir? Belə. Baxın, mən deyərdim, Karovkadan çıxan bütün koftalarla bu yubqa gedir, bəli. Çox sağ olun, təşəkkür edir tip kursları, bol bərəkətlər yazır. Mən yubqa ilə eləyəcəm, süz şalvarlarla bu koftanı giysin. Tafta şalvarla da giymək olar. Tafta şalvara vəbşə can verir. Bəli. Beş rəngdə kurtkalarımız var, bəli. Xanımlar soruşur, bej rəngdə kurtkalarınız var. Bəli, var xanımlar. Gəlin, bunlara baxaq da, başqa şey soruşmayın da. Elə də bilmir yaxı, nə deyirsiniz, nə istəyirsiniz. Yeni gələn modelimiz xanımlar bunlar. Və belə paltar gəlib. Yaxşı, bu, paltardır. Qəşəyən paltardır, evet, xanımlar. Paltardır. Bəli. Kəməri də baş. Anna Veradandı, səhv etmirəmsə. Firmaları demə, demə. Deməyim, məlim, məlim. Gizdə. Yaxşı. Murad kimi? Murad denənləri. Bağırzadə yazır, axşamınız xeyir əzizlər, necəsiz? Çox sağ olun, biz yaxşıyız, siz necəsiz? Axşamınız xeyir olsun, Zülfiyyə xanım. Bir az olar ki, açmışıq canlını. Belə bir plasi. Necədir qızlar? Murad bugün artıq evə gedib. Çox qəşəyindir, belə görsəndir, belini də yıxsaq. Necə oldu? Əla. Belə bir qəşəng paltar almış. Qol hissəsi də xanımlar çox qəşəngdir. Məhmədir, yaxşı paltardır. Nazı gəl ana. 42-dən 50-yə qədər. Axşamınız xeyir olsun, Məmmədova. Xeyr, biz yeni malları var. Yenidən də gəldi xanımlar. Nə? Salam günlərə xanım. Yeganə xanım yazıb, biz yeni malları bitdi. Xeyr, var. Yox, yox, yenidən də gəldi. Bu bizdə sevilən bir model olmuşdu, Əli müəllim. Yenidən gəldi. Gəlməklə bitməyi bir oldu. Əzi-əzi çıxdı karotdadan. Çıxı da indi. Aqara rəngli donlarımız var, bəli. Sadə və şıxdır. Bir dənə səndə. Çox sağ olun, Bağırza. Təşəkkür edirik. Bir dənəsin. Bəbudur. Oysa çox yaxın əməz sizə. Yox, Əli müəllim. Tam boy çox düşürsünüz. Yaxşı. O bu da gəldi zakazlar. Hansı sürü olaraq bəli. Gəldiyi kimi də bitmişdi, yenidən gəldi xanımlar. Bugünləri gün orta da gəlib, ha bunlar. Elə baxan kimi o yadıma düşdü sıra. Gün orta da biri gəlib, axşam da var, biri gəldi, bir seyir yaptı. Onu keçirə bilmirik, onu keçirsək Zülfiyyə xanım hamısı sönəcək. Axşamınız xeyir olsun, Lətafət xanım, təşəkkür edirik. Xanım, xoşum bəli var. Bura 28 materialıdır, bu zor materialı deyil. Ağayev Kəmalə xanım yazır ki, ürəyim gedir də Əli bəyin sözləri üçün əsl Bakılı sözü, can verir sözü. Can verir, hə? Bəli. Allah, cümə deyirsiniz, bax. Cümə indirimi, vallah deyirəm, asla. Yeni gəldiyi üçün də qiyməti bilmirəm. Bu paltar 170 manatdır. Diqqət, Nazı, bir dənə sakit ol qızım. Bax, 170 manatdır da bu paltar. Vallahi deyirəm, asla, həqiqətdir.
Bunu cümə indirimi deyirsiniz. Bax sizin üçün, bax sizin üçün bu qardaşınız. Kəməri də buna bax. Bu paltar, ya bahalı paltar. Bunu sizin üçün cümə indirimi 99 manat. Ay maşallah. Hə, bax. Sabah gəl cümə indirimi 99 manata apar. 99 manata. Karokkadan çıxanmalı cəmat endirimi bəhanə bilib, fürsət bilib. Astatkasını, qalığını endirimə qoyanda mən sizə qutudan təzə çıxan malımı 99 manata endirimlə, bax 42 dənə 50-yə qədər də ölçülərlə verirəm. Söhbət amma yenə də qidirmirəm də qızlar. Vaxt aparmayım.